Hazırda biz Bakı Yeparxiyasına məxsus olan Pravoslav kilisəsindəyik və bayaq da qeyd etdiyimiz kimi aprel ayının 18-dən 19-una keçən gecə Ümumdünya Pravoslavları Müqəddəs Pasxa bayramını qeyd edir. Müqəddəs Pasxa bayramının tarixinə gəldikdə isə bu bayramın iki versiyası var. Birinci versiya Musa Peyğəmbərin vaxtı ilə Misirdən azad etdiyi Yahudilərin əsarətdən xilas olaraq səhraya çıxmaları, yəni bu Yahudi təqvimi ilədir. Pravoslavlar isə bu bayramı əsasən İsa Məsihin ölümündən sonra dirilməsi bayramı kimi qeyd edirlər. Müqəddəs Pasxa bayramı artıq başladı. Və artıq Müqəddəs Pasxa bayramı başlayıb. Bayaq biz göstərdiyimiz kimi, demək, rahiblər məhz bu zolaqdan keçərək getdilər. Orada müvafiq giriş duasını oxudular, ayin icra etdilər. Bağlı qaplar arxasında bu həyata keçirildi və yenidən o qaplar açıldı və ayinlər artıq Müqəddəs məbəddə bax beləcə icra olunur və səhərə qədər ayin davam eləyəcək. Qeyd edeyim ki, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev aprel ayının 17-sində Azərbaycanda yaşayan pravoslavları Bakı yeparxiyasını Müqəddəs Pasxa bayramı münasibəti ilə təbrik eləyib, onlara öz arzularını çatdırıbdır. Qeyd edim ki, Pasxa bayramı səhər saatlarına qədər bax beləcə davam edəcək.